etibarlı hesab edilmiş səslərin prezidentliyə namizədlər arasında bölünməsi. Əliyev Fuad Ağasıoğlu 26.517 səs, yəni 0,54%. Əliyev İlham Heydəroğlu 4.567.458 səs, yəni 92,12%. Həsən Quliyev Qüdrət Müzəffəroğlu 85.411 səs, yəni 1,72%. Musayev Elşad Nəbioğlu 32.885 səs, yəni 0,66%. Mustafa Fazil Qəzənfəroğlu 98.421 səs, yəni 1,99%. Nurullayev Razi Qulaməlioğlu 39.643 səs, yəni 0,80%. Oruc Zahid Məhərrəmoğlu 107.632 səs, yəni 2,17% təşkil edir. Beləliklə, cənab İlham Heydəroğlu Əliyev 4.567.458, yəni 92,12% səs toplamaqla 7 fevral 2024-cü ildə keçirilən növbədən kənar prezident seçkilərinin lideri kimi Mərkəzi Seçki Komissiyasında protokolunda öz əksini tapır.